Əziz dostlar, biz hal-hazırda ölkəmizdə kalbasa və sasikaları necə hazırlayırlar? Onun zavoduna gəlmişik, həm biz, həm də sizləri tanış eləyəcəyik. Əziz izləyicilər, biz hal-hazırda halal zəhmət edib ki, istehsal edilir, kalbasa və sasika zavodundayım. Bildiyimiz kimi ölkəmizdə kalbasa və sasika istehsalı ilə məşğul olan bir çox zavod və fabriklər mövcuddur. Bunlardan biri də halal zəhmət. Tadına, keyfiyyətinə üstünlük verdiyimiz kimi sanitar hiyyəlik qaydalarına necə və harada hazırlanmasına da diqqət yetirir. Dostlar, biz hal-hazırda kalbasalar necə istehsal olunur, onu çəkib sizlərə göstərəcəyik. Biz daxil olunur istehsalat texninə. Gördüyünüz kimi ətlərimiz tam halaldır, keyfiyyətlidir, yəni görürsünüz, başqa heç bir qatqı yoxdur. Buradan çəkilmiş ət kuterə daxil olacaq və əti buradan qarışdıracaq, ondan sonra keçəcəyik növbəti mərhələlərə. Bu çəkilmiş ət daxil olur gördüyünüz bu aparata, bu aparatdan kalbasalar doldurulur və tam hazır vəziyyətə gətirilir. Baxın, təmizliyi, gigiyenik forması, yəni hamısı qaydasındadır. Dostlar, gördüyünüz kimi qılaflara doldurulmuş məhsul müasir standartlara cavab verən sobalara daxil olacaq. Və burada sobada məhsul bişirildikdən sonra yuyulma prosesinə davam edəcək. Məhsullar peçdən bişirildikdən sonra bax bu vəziyyətdə yuyulur. Məhsullar belə gəlir, daxil olur qablaşdırma aparatına. Tam gigiyenik, yəni gördüyünüz kimi. Məhsullar yığılır buradan. Bu vəziyyətdə tam qablaşdırılır. Etiket üzərində. Gördüyünüz kimi dostlar, bu sonuncu mərhələdir. Qablaşdırılmış bizim kalbasalar, sasiskalar buradan satış mərkəzlərinə və marketlərə göndərilir. Bu da halal zəhmətin həqiqətən də gördüyünüz kimi tam halal olan məhsullarıdır. Almağa, yeməyə, dadmağa dəyər. Dadı da çox superdir, onu mən sizə bildirim. Var, sermelatları var, sasikaları var, sucukları var, sinyugası var. Yəni, bütün məhsulları var burada. Yəni, mən bunu sizə çəkib göstərməkdə məqsədim budur ki, çox insanların ağlında olan firmalar görəsən bu kalbasa sasikanı necə hazırlayır. Biz onu çəkib sizə göstərdik. Burada da gördüyünüz kimi məhsullar hazır vəziyyətdədir. Buradan gedəcəklər dükanlara, siz də alıb dadına baxarsınız və biz də buradan bir dənə götürək bundan dadına baxaq. Çox gözəl. Halal zəhmətin Oxudnitsa kalbasası çox gözəl dadlıdır. Yəni bunlar çox önəmlidir. Bunlar da ki, bax belə də satılır. Bunu alın dadına baxın, superdir. Çox sağ olun. İzlədiyiniz üçün təşəkkür edirəm.